Fəallaşmanı təbiidir ki, gözləmək olar. Ancaq sülh sazişinin harda imzalanması məsələsi düyünə düşür. Hətta sülh sazişi tam hazır olsa, tərəflər razılaşsa da, harda imzalanması məsələsində Qərb və Rusiya bir-birindən ziddiyyətə girib. Və ümumi bir yol axtarmaq istəmirlər. Hələ ki, görünmür. Düzdür, Rusiya 3+3 formatını təklif edir. Dəstək verir, bəli. Ən azından nisbətən neytral formatdır. Ancaq ən yaxşısı təbii ya sərhəddə, yaxud Gürcüstanda imzalamaqdır ki, bu daha yaxşı olardı. Ona da Qərb və yaxud elə Rusiyanın özü də imkan verməyəcək. Ona ilk növbədə Qərb razılıq vermir. Qərb deyir, nəyin baxısını olsa olsun, mənim istədiyim yerdə olmalıdır bu. Və burada bu sülh danışıqları prosesində biz bir neçə məqamı nəzərə almalıyıq. 2021-ci il vasitəçi Rusiyadır, sülhdən söhbət getir. Rusiyanın sülh dərdi yoxdur. Delimitasiya məsələsini ilin sonunda müzakirələrdə, ilin əvvəlində də deməli, kommunikasiyaların açılması. Yalnız 2022-ci ilin martında Azərbaycan həmin 5 baza prinsipini təqdim elədi. Ermənistan da gec də olsa hamısını qəbul elədi. Düzdə əlavə bir 6 prinsipdə bizə təqdim elədilər. Birincisi də oydu ki, məktubunuz bizə gec çatıb. Hətta Ermənistanda da güldülər ki, belə prinsip olar. Məktubunuz bizə gec çatıb, ona görə cavabı gec göndərir. Norzəl kişi rəngi. Mənə göy ərçinlə göndərmişik sanki. Ancaq əsas olan o 6 təklifinin içində əsas məğzi nədən ibarət idi? Qarabağ məsələsi də sülh sazişinə salınmalıdır və Minsk qrupunun vasitəçiliyinlə bu proseslər getməlidir. Ondan sonraki mərhələdə Avropa Birliyinin vasitəçiliyi başlayır. Aprel ayından Xarici İşlər Nazirlərinə tapşırıq verilir, sazişi hazırlasınlar. Və müddət qoyulur hətta. Çox aktiv iş başlayır. Sonra sentyabr ayının 27-sində Amerika Birləşmiş Ştatları qoşulur və ortaya Vaşinqton variantı çıxır. Hər şey bizim istədiyimiz kimi gedir və oktyabr ayındakı 22-ci ilin oktyabrında Putinin məşhur Valdai təxribatı. Müraciət edir ermənilərə ki, Azərbaycanın Qarabağ üzərindəki suverenliyini Ermənistan hakimiyyəti qəbul edir. Xəbəriniz olsun. Ancaq deyir, əgər siz buna itiraz edirsinizsə və istəyirsinizsə Qarabağın özünə məxsusluğu nəzər alınsın. Biz burada, deməli, müzakirələr apara bilərik. Və ortaya bir variant çıxardılar ki, 15-ci bəndində Qarabağın statusunun gələcəkdə müəyyən olunacağı yazılıb. Paşinyan yapışır. İndi deyirlər ki, Paşinyan qərbpərəst olur. Paşinyan kreslopərəstdir. Onun kreslosuna kim kömək edirsə, onun yanına qaçır. Təcili Rusiya. Putinə Hətta İsmariç göndərdi, tweet yazdı ki, imtina eləmə. Çünki bilirdi ki, axıra qədər dayanmaya bilər o təklifin üstündə. Xahiş elədi, təklifinizi qəbul edirik, imtina eləmə. Soçidə görüşdülər, Azərbaycan prezidenti qəti şəkildə dedi. Qarabağ məsələsi bitib və müzakirə olunacaq bir şey yoxdur. Və Rusiyanın üstünlüyü nədir? Dərhal imtina elədilər. Ondan sonra bir də o 15-ci bənd qayıtmadı ortaya. Bax, bu çeviklik qərbdə yoxdur. Çox təəssüf ki, yoxdur. Və ondan sonraki dövrdə Qərbin artıq tamamilə demək olar ki, monopoliyası başlayır. Fevral ayında, 23-cü ilin fevral ayında Azərbaycan prezidenti də bəyanat verdi ki, biz Vaşinqton və Brüssel platformalarına üstünlük veririk. Çox açıq mesaj idi. Çox ciddi məsələ idi. Və ondan sonraki dövrdə deməli, Paşinyanın antirus bəyanatları başlayır və Qərb keçir ermənilərin tərəfinə. Bir mənalı şəkildə. Və ondan sonra təbii ki, Azərbaycan da bunu biz hiss eləyirdiksə, danışıqlarda iştirak edənlər də təbii ki, görürdülər ki, artıq Qərb tamamilə erməniləri dəstəkləyir. Müzakirələrdə olanın verdiyi bəyanatlar BMT Təhlükəsizlik Şurasının iclaslarında, sonra kongresdə dinləmələrdə, axırıncı dəfə Yuli kimin deyək ki, bəyanatı oldu. Biz deyir, Azərbaycan hakimiyyətinin Qarabağ xalqına qarşı zorakılığına imkan verməyəcəkdir. Qaldın mı qarşısını? Alabildin mi? Çünki sən haqsızsan, sən ədalətsizsən. Təbiidir ki, Azərbaycan 3 ilə yaxın gözlədi antiterror tədbirlərini. 3 ilə yaxın. Çıxart, dedi Ermənistan əsgərlərini. 10 min əsgərin nə işi var mənim əlazimdə? Çıxartmadın. O Qarabağ ordusu deyilən o cinayətkar dəstənin təksilah elə dedi. Eləmədin. Danışıqlarına çağırdıq, Bakıya gəlmədilər. Yevlağa gəlmədilər. İndi hərdən kimlərsə çıxır, deyir ki, artıq Qarabağ ermənilər razılığa gəlibmiş. Biz pozmuşuq razılaşmanı və antiterror əməliyyatı. Özümüzünkülər də hərdən elə danışırlar ki,
Böyle baxırsan, deyirsən ki, axı... Ya, aydın məsələdir, hansı şəbəkənin... Sən eləməməlisən bunu. ...təsir altında olan güvənədir. Nəyin müqabilində olmağından asıl olmayaraq, sən düşün, biz nəyə nail olmuşuq? Və İlham Əliyev bunu addım-addım bu reallıqları yaratdı. İndi baxın, biz dedik 97, 98, 2001-ci il təklifləri, ondan sonra Madrid prinsipləri. Əslində qalsa, o təkliflər reallıqlar əsasındaydı. Azərbaycanın o gücü yox idi. Güc Ermənistanda, Rusiyanın da yanına almışdı. Bak, o reallığı dəyişdirdi İlham Əliyev. Və Azərbaycan bugün kifayət qədər güclüdür və Qranadiyada da getmədik. Brüsselə də yeri gələndə getmirik. Və şərtimiz də aydındır. Çəki düzən verin, ədalətli mövqə tutun. Təbii ki, biz də qəbul edirik.